Bildiyimiz kimi son dövrlərdə süni zeka sektoru çox sürətlə inkişaf edir və hər gün demək olar ki onlarla yüzlərlə alət ortaya çıxır. Amma təəssüf ki insanların bir çoxu bu alətləri necə öz xeyrimizə istifadə edirlər və onları bilmirlər. Və mənim nəzərdə tutduğum bu alətləri bir pul qazanma vasitəsinə və yaxud alətinə çevirməkdir. Əgər siz də bunlardan xəbərdar deyilsinizsə, bu tərzdə daha çox video görmək üçün kanala abunə olmağı unutmayın. Biz isə başlayaq. Əvvəlcə bir şey ümumiləşdirim ki, süni zəkalardan pul qazanmaq üçün iki yöndə istifadə edə bilərik. Bunlardan birincisi, süni zəkanı bir məsləhətçi roluna gətirmək və onlardan fikir almaqdır. İkincisi isə süni zəkanı birbaşa iş görən konumuna gətirmək və onu hər hansı bir xidmətin görülməsində və yaxud işin yerinə yetirməsində istifadə Təbii ki, bu tərzdə çoxlu şəkildə süni zəka alətləri var, ona görə də istədiyinizdə istifadə edə bilərsiniz. Amma mən bugün daha spesifik və daha çox yayılanlardan bəhs edəcəm. Elə isə birincisi ondan başlayaq ki, insanlar bu alətlərdən fikir almaq məqsədilə istifadə edir və daha sonra həmin fikirləri uygulayaraq, yəni yerinə yetirərək pul qazanırlar. Bunun bəzi örnəkləri var, ümid edirəm ki, eşitmişsiniz. Məsələn, Amerikalı bir gənc var idi və həmin gənc sırf ChatGPT vasitəsilə bir biznes yaratmışdı və daha sonra həmin biznesini elə ChatGPT vasitəsilə də davam etdirildi. Deməli, əvvəlcə nə etmişdi? O ChatGPT-yə gedib demişdi ki, mənim 100 dollarım var və həmin 100 dollarla bir biznes qurmaq istəyirəm və ChatGPT də ona addım-addım hər şeyi izah eləmişdi. Təbii ki, qısa anladacağım, amma birinci onu demişdi ki, get müəyyən bir bazar araşdırmasından sonra insanların istifadə edə biləcəyi bir məhsul yarat. Təbii ki, bu məhsul hələ istehsal olunmamış və heç kəsdə olmayan bir məhsul olacaq və daha sonra ChatGPT dedi ki, həmin məhsuluna bir domain hazırla, bir marka yarat və Shopify vasitəsilə həmin məhsulunu satışa çıxar. Və həmin adam da eyni ilə ChatGPT-nin dediyi kimi məhsul üçün bir marka yaratdı, domain aldı və Shopify vasitəsilə də həmin məhsula səhifə düzəldib reklamlara çıxmağa başladı. Və reklamları çıxandan sonra təxminən 6000 dollarlıq satış gələndən sonra ChatGPT dedi ki, sənin bu məhsul əlində olmadığına görə əvvəlcə bir istehsalçı ilə əlaqə saxla, bu təbii ki Çindən olacaq. Onunla əlaqə saxlayandan sonra həmin məhsulun hazırlanma mərhələsini və sair şeyləri həll elə və bu arada sənin məhsulunu alan müştərilərə bir mail göndər ki, sizin kargonuz bir neçə həftə gecişə bilər, ona görə də sizə əlavə kupon veririk. Yəni, buradakı bütün detalları bəhs eləmirəm, amma ümumi olaraq bu cür idi ki, ChatGPT bütün addımları həmin şəxsə bildirirdi və həmin şəxs də eyni ilə istifadə edirdi. Və daha sonra həmin adam da eyni ilə elədi və təxminən 14 gündən sonra, 2 həftə ya 3 həftə sonra məhsulları istehsal edib müştərilərə göndərirlər. Və hal-hazırda da bildiyim qədərlə eyni ilə eyni şirkətə davam elətdirir və üstəlik yenə də ChatGPT-nin yardımından istifadə edir. Beləcə bu örnəkdə də gördüyünüz kimi insan həmin alətdən pul qazanma vasitəsi kimi istifadə edib və demək olar ki, mentor kimi istifadə edib ki, mən hansı addımları eləyəcəm, bunları mənə de. Və sizin də bu cür edə biləcəyiniz bir neçə yöntəm var, istəyirsiniz onlardan bəhs edeyim. Bu iş modellərdən biri YouTube Automation adlanır və YouTube Automation eyni ilə YouTube kanalı açaraq onu monetizasiya edərək pul qazanmaqdan bəhs edir. Təbii ki, biz burada Azərbaycan üçün bir kanal açmayacağıq, yəni ingiliscə bir kanal açacağıq. Çünki Amerikada 1000 izləmə başına düşən gəlir daha çox olduğuna görə biz bunlardan istifadə edəcəyik. Yaxşı, bunu necə eləmək olar? Təbii ki, burada biz süni zəka vasitələrindən kömək istəyəcəyik. Məzmunu tapmaqda, məsələn, hansı tərzdə videolar hazırlamaqda, bu videoların ssenarilərini yazdırmaqda və başqa bütün yazı işlərində ChatGPT-dən istifadə edə biləcəyik. Çünki ChatGPT yazı-yazmaq işlərində mükəmməldir, bildiyiniz kimi. Əgər bu məlumatlar sizə az gəlsə, Bing Chat vasitəsilə və yaxud ChatGPT-nin yüksək versiyasını, ChatGPT 4 vasitəsilə eyni işləri gördürə bilərsiniz. Təbii ki, yenilənmiş versiyalarda daha çox məlumatlar olur, üstəlik internetə bağlı olduğuna görə sizə canlı məlumatlar verə bilər. Beləcə kanalımızı yaratmaqdan tutmuş, məzmun araşdırmasında, məzmunların ssenarilərini yazmaqda, üstəlik videolar hazırlamaqda süni zəka vasitələrindən istifadə edə bilərik. Təbii ki, bu videoları hazırlamaqdan bir çox vasitələri var. Bunları da yenə ChatGPT-yə soruşaraq süni zəka alətləri tapa bilərsiniz, pulsuz alətləri tapa bilərsiniz və həmin pulsuz alətlərdə də videoları hazırlaya bilərsiniz. Bu videoda YouTube Automation-dan detallı bəhs eləmək istəmirəm, çünki bunun üçün ayrıca bir video hazırlayacağam və addım-addım necə edildiyini göstərəcəm. Ona görə də keçək növbəti versiyə. Növbəti versiyə yenə ChatGPT-dən istifadə eləməklə hər hansı bir digital məhsul və yaxud e-kitab yaratmaqdır və həmin məhsulu təbii ki satmaqdır. Yenə burada da hər hansı bir mövzuda ChatGPT ilə danışıb, ətraflı məlumat toplayıb ya da özünüzün ağlınızda olan məlumatları ona verərək daha yaxşı təhlil eləməsini və yenidən yazmasını istəyə bilərsiniz ki, bu tərzdə bir kitab yaratmaq və həmin kitabı yenə ChatGPT-nin yardımı ilə hansı yerlərdən, hansı insanlara satacağımızı öyrənmək məncə bizim üçün ən yaxşı vasitələrdən biri olacaq.
Yəni burada hər hansı bir məhsul hazırlayırıq, yəni dijital məhsul hazırlayırıq. Daha sonra da ChatGPT deyirik ki, həmin dijital məhsulu hansı insanlar ala bilər, bizə bu insanların xarakteristikalarını ver. Daha sonra həmin insanların xarakteristikalarını verdikdən sonra reklamlar çıxanda və yaxud məzmun paylaşında yenə o istiqamətdə məzmunlar paylaşmış oluruq. Bu ikinci iş modeli idi, yəni ChatGPT-dən və yaxud digər süni alətlərdən hər hansı bir məhsul yaratmaq üçün istifadə etmək. Çox güman ki, bunlar dijital məhsullar olacaq, çünki bu alətlər dijital alətlərdir. Buna məsələn ola bilər ki, templatelər hazırlamaq, dediyim kimi e-kitablar hazırlamaq və yaxud əsərlər hazırlamaq. Məsələn, Midjourney-də insanlar çoxlu şəkildə süni zəka vasitəsilə generasiya olunmuş şəkillər yaradırdılar və daha sonra bunları bir çox platformalarda, məsələn Etsy kimi platformalarda satırdılar. Üstəlik ilə Amazonun daxilində də xüsusi bir kateqoriya var ki, orada da xüsusi olaraq AI tərəfindən hazırlanmış məhsullar çıxır, məsələn e-kitablar, şəkillər və s. İki dənə örnək verdikdən sonra istəyirəm digərinə keçək. Təbii ki, bu örnəkləri istədiyiniz qədər çoxalda bilərsiniz. Mən sadəcə detallı və aşkar olsun deyə sizə bu cür göstərdim. Növbəti növ pul qazanma vasitəsi təbii ki, bu alətləri hər hansı bir iş görmək üçün istifadə etmək idi. Buna da bizə lazım olan ilk növbədə həmin işləri tapacağımız saytlar olmalıdır. Təbii ki, insanların bir çoxu freelance işlər deyəndə Upwork, Fiverr kimi saytlara üst tuturlar, amma mənim sizə göstərəcəyim saytlar, hal-hazırda ekranda görülən saytlar demək olar ki, 80-90% insanlar tərəfindən bilinmir. Üstəlik, bu saytlarda çoxlu işlər var, hamısına başvuraraq, bir-bir araşdıraraq baxa bilərsiniz. Burada nəyəcəyik? Biz burada hər hansı bir alət vasitəsilə hər hansı bir işi görməyi çözəcəyik. Daha sonra həmin işləri axtaran insanları tapacağıq və ondan sonra həmin insanlardan işlər aldıqdan sonra eləcə bu süni zəka alətinə göndərəcəyik və onlar həmin işi həll edib bizə verəcəklər. Biraz qarışıq olduğunu bilirəm, amma istəyirsinizsə izah edeyim. Məsələn, bildiyimiz kimi ChatGPT yazı yazmaq üzrə ustadır. Ona görə də həmin aləti biz writing işləri üçün istifadə edə bilərik. People per hour deyilən belə bir freelance saytı var və bu saytın daxilində çoxlu writing üzrə freelance işlər olur və həmin işləri əldə etdikdən sonra ya da bayaq qeyd etdiyim çoxlu saytlardan həmin işləri əldə etdikdən sonra bu writing üzrə işləri biz süni zəkaya veririk, yəni ChatGPT-yə veririk. O da həmin işi qısa müddətdə bizə verir. Yəni normalda biz bu işi görmək üçün təxminən 1 saat, 2 saat vaxtımızı ayıracaqdıq da süni zəka vasitəsilə bunu 10-15 dəqiqəlik kimi qısa bir müddət təhlil edirik. Və daha sonra işi qısa müddət təhlil etdikdən sonra təfir veririk və ödənişi də alırıq. Burada əsas məsələ ondan ibarətdir ki, biz süni zəka alətini hər hansı bir işçi kimi istifadə eləmiş oluruq və vaxta da qənaət eləmiş oluruq. Növbəti bir örnəkdə UseArt adında süni zəka alətindən bəhs edəcəm. Bu alət şəkil düzəltmə, şəkildəki bəzi nöqtələri silmə, arxa planı silmə və bu kimi şeylərdə mükəmməl işləyir. Hətta şəkildəki yazıları dəyişdirərək fərqli yazılar yerləşdirmək olur onların yerinə. Ona görə də bu işləri görən, axtaran çox insanlar olduğuna görə bu kimi saytlardan, yəni freelance saytlarından həmin işləri tapıb, daha sonra həmin işləri süni zəka alətlərinə göndərib nəticəni müştərilərə göndərməyiniz kifayətdir. Bu sahə olduqca genişdir, yəni burada istədiyiniz qədər iş tapıb, daha sonra həmin işi görən alət taparaq, sinxronlaşdıraraq işləyə bilərsiniz. Sizin tək edəcəyiniz şey isə məntiqli şəkildə fikirləşib və yaxud hesablar açıb, müştərilərlə əlaqə saxlayıb, həmin müştərilərlə qazanıb və işi götürməkdir. Bu tərzdə növbəti bəhs edəcəyim iş modeli isə blog yaradaraq həmin blog üzərindən pul qazanmaqdır. Təbii ki, bu da AdSense gəliri olaraq hesablanır. Burada biz özümüz üçün bir ərazi yaratmış oluruq, yəni internetdə bir blog yaratmış oluruq və həmin blogda müxtəlif yazılar paylaşırıq. Təbii ki, yenə bu yazıları paylaşmaq və insanları cəlb etmək üçün bizə lazım olacaq şeylər əvvəlcə araşdırma etmək, insanların nəyi daha çox axtardığını öyrənmək, daha sonra həmin axtardığı şey üzrə daha bir araşdırma etmək, yəni ən çox axtarılan niş üzrə məlumat toplamaq və daha sonra həmin məlumatı bir yerə toplayaraq bir blog yazısı yaratmaqdır. Amma bunların hamısını ChatGPT ya da digər yazı işləri görən süni zəka alətlərinə göndərmək mümkündür. Üstəlik çox qısa müddətdə çoxlu şəkildə blog yazıları yaza bilərsiniz və blogunuzu genişləndirə bilərsiniz. Daha sonra saytınız genişləndikdə və kütlə qazandıqda, yəni oxuyucu qazandıqda siz həmin saytınıza başqa şəbəkələr vasitəsilə sponsorlar alırsınız və həmin sponsorların saytınızda reklamları çıxır və həmin reklamlar sayəsində də siz gəlir əldə etmiş olursunuz. Bu digərlərinə nisbətən daha uzun pul qazanma vasitəsidir, çünki bloqunuzun inkişaf eləməsi üçün, kütlə yığması üçün biraz zaman lazım olacaq, amma yenə də bütün işləri demək olar ki, süni zəkalara göndərmək mümkündür. Beləcə hal-hazırda mənim bildiyim yöntəmlər buydu. Təbii ki, süni zəka sektoru inkişaf elədikcə bundan pul qazanma vasitələri və bu kimi imkanlar da daha çoxalacaq və mən də çalışdığım qədər sizi bu mövzuda bilgiləndirəcəm. Elə isə izləmədə qalmağı unutmayın, hələlik isə bu qədər, özünüzə yaxşı baxın.